Bugün qaça-qaç günümüzdür. Bugün 3 dənə məclisimiz var və tərslikdən mamam da ad gününü bugünə salıb. Əslində mamamın ad günü 25-idir. Bilmirəm çatdıracağam, çatdırmayacağam. Özüm də bağda qalıram. Buradan şəhərə 40 dəqiqəlik yoldur. Düzdür, mamanın hədiyyəsini vermişəm, 24-ü vermişəm. Amma bugün gedə bilməsəm gərək bir dənə yekə gül göndərim, çatdıranmasam. Двойной расходdur. Ana, bunu ad günün günü eləsənəmi? Görsən. Məhrəmlik gəlir qabaqdan. Şaka yapıyorum. Ona hər şey qurbandı. Heç nə, inşallah ki çatdırarıq hamısına. Belə. Sevgi də Bağdadı deyə çox gec də gələ bilmirəm. Gərək toydan, toy, bir ən axırıncı toydan çıxım evə gəlim çünki yolum uzaqdır bağa. Bilmirəm nə tər olacaq bugün. Milli Show səhifəmizə abunə olmağı unutma.